Xarici İşlər Naziri Ceyhun Bayramovun Slovakiyalı həmkarı İvan Korçokla mətbuat konfransı baş tutub. Konfransda ilk olaraq çıxış edən Ceyhun Bayramov bildirib ki, 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli bəyanatlar regionda yeni imkanlar yaradır. Amma bəzi hallarda biz hələ də Ermənistandan konstruktiv yanaşma görmürük. Olduqca vacib İstiqamətlərdən biri ondan ibarətdir ki, üçtərəfli bəyanata əsasən Ermənistan Azərbaycan ərazilərindən bütün hərbi birləşmələrinin çıxarılmasına dair öhdəlik götürüb və belə olan təqdirdə biz bir daha bu faktı ə, qarşı tərəfin diqqətininə çatdırmaq istərdik ki, Azərbaycan ərazisinə hər hansı hərbiçilərin ə, göndərilməsi cəhdlərinə ə, son qoyulmalıdır. Çünki bu bir tərəfdən üçtərəfli bəyanatların pozulmasıdırsa, digər tərəfdən biz qeyd etdiyimiz bölgədə sülh və təhlükəsizliyin təmin edilməsinə də təhdid kimi qəbul olunur. Xarici İşlər Naziri bunu da bildirdi ki, Dünya Birliyi minalanmış ərazilərin xəritələrinin verilməsi üçün Ermənistana təzyiq etməlidir. İvan Korçok isə öz növbəsində bildirdi ki, Slovakiya üçün ərazi bütövlüyü əhəmilidir. Stat bu xarici siyasət strategiyamızda da əksini tapıb və Azərbaycanla münasibətdə də belədir. Slovakiya beynəlxalq sferada Azərbaycanla dəstəyini bundan sonra da davam etdirəcək. Keçmişdəki siyasi dialoq və əməkdaşlıq üzərində fəaliyyətimizi inkişaf etdirmək istəyirik. Prezident İlham Əliyevə təşəkkür edirik, çox faydalı əməkdaşlıq oldu. Biz regiondakı Qarağaqdakı vəziyyəti nəzərdən keçirdiyik. Mən ilk dəfə xarici işlər naziri kimi Azərbaycan səfər edirəm. Amma mən başqa statusda 20 il əvvəl Bakıda olmuşam. İndiki Bakının inkişafının şahidi oldum və bu çox xoş bir təəssürat bağışladı. Slovakiya naziri Hämşinin bildirdi ki, ölkəsi çoxsaylı avtomobillər istehsal edir. Eyni zamanda Slovakiya da ağıllı şəhərlər yaradan startap layihələri həyata keçirilir. Bu sahədə Azərbaycanla əməkdaşlıq edilə bilər.